Böhran vəziyyətində olan Ermənistanın dövlət borcu sürətlə artır. Daha dəqiq desək, ötən il bu ölkədə adam başına düşən dövlət borcu 420 dollardan çox olub. İqtisadi vəziyyətin pisləşməsi ölkədə digər problemlərin də artmasına gətirib çıxarıb. Ətraflı sürətdə. Koronavirus pandemiyasının yaratdığı iqtisadi böhranın mənfi təsirləri aradan qaldırmaq və ya yumşaltmaq Ermənistanın dövlət borcunun sürətlə artmasına səbəb olub. Vaxtilə dövlət borcundan şikayətlənən hazırki hökumət 2021-ci ildə ölkənin borcunu 1,25 milyard dollar artırıb. 2021-ci ildə Ermənistanın dövlət borcu daxili borcun hesabına artıb. Təkcə 2021-ci ildə adam başına düşən dövlət borcu 420,4 ABŞ dollara çatıb. Amma Ermənistan hakimiyyətinin problemləri bununla kifayətlənmir. Çünki həm ölkəni hava yolu ilə tərk edənlərin, həm də ki, ölkədə baş verən cinayət hallarının sayında artım var. Belə ki, ötən ilin statistikasına görə Zvartnots və Şırak beynəlxalq havalimanları vasitəsilə ölkəni tərk edənlərin sayı xeyli artıb. 2021-ci il üçün hava nəqliyyatı ilə gedən vətəndaşların sayı gələnlərdən 47.323 nəfər çox olub. Cinayətkarlıq hallarına gəlincə isə ötən il qeydə alınan faktların statistikasında 2020-ci ilə müqayisədə artım 14,3% təşkil edib. Bu bərdə məlumatları Ermənistanın Daxili İşlər Nazirliyi yayıb. Artım əsasən uğurluq, dələduzluq, narkotiklərlə bağlıdır.